Salam, Real Televiziyasının canlı yayımını izləyirsiniz. Biz hazırda Metonun 20 yanvar stansiyası ərazisindəyik. Bilirsiniz ki, artıq bir neçə müddətdir ki, əhaliyə müraciət olunub, xüsusi karantin qaydaları izah olunur, hər gün yenə də davamlı şəkildə izah olunur və karantin qaydalarına insanların maksimum əməl etməsinə çağırış olunur. Kütləvi informasiya vasitələrindən müxtəlif saytlarda həmçinin insanlar maarifləndirilməyə çalışır. Ancaq görülən mənzərə çox acınacaqlı bir vəziyyəti bizə başa salır ki, hansı ki bu virusun bütün dünyanı cəngin aldığı günlərdə bizim əhalimiz çox təəssüflər olsun ki, bu qaydalara hələ də riayət etmək istəmir. Ümumiyyətlə, bəziləri demək olar ki, heç bir qoruyucu vasitəsiz hazırda şəhər ətrafında gəzir, 20 yanvar metro stansiyası ərazisindədir. Bir çox idarə və təşkilatlar bağlanıb, işçiləri tətilə buraxılıb, lakin hələ də şəhərdə əhalinin sıxlığı müşahidə olunur. Görürsünüz ki, insanlar burada kifayət qədər yer var. Yəni, insanların dayanıb avtobus gözləmələri üçün. Lakin yenə də burada da bir-birlərindən ara məsafəsini qorumadan dayanan insanlar var. Yəni, bu qaydalara əməl etmək o qədər də çətin deyil. Bunu dərk eləmək o qədər də çətin deyil. Bu qədər təhlükəli bir dövrdə, bu qədər virusun bütün dünyanı cəngin aldığı günlərdə bu mənzərə çox acınacaqlıdır təbii ki. Və bilirik ki, hazırda evdən izləyənlər də var bizi və görürsünüz ki, şəhərdə sıxlıq müşahidə olunur. Ancaq bu yəni normal bir hal deyil. Çünki bizim ölkəmizdə xüsusi karantin rejimi elan olunub. Təbii ki, polis əməkdaşları burada reydlər keçirir, insanları yenə də çağırır ki, evinizdə oturun, evinizdə qalın, maska yoxdur, oturun evinizdə, hər hansı bir xüsusi işiniz yoxdursa, oturun evinizdə. Yəni, candır, candan önəmli bir şey yoxdur hazırki dövrdə. Biz maksimum çalışıb canımızı qorumalıyıq və virusa yoluxmamalıyıq. Bu, həm bizim üçündür, həm də bütün əhalimiz üçün önəmli bir şeydir. Yəni, bugün heç kimin xəstələnməyə haqqı yoxdur. Ona görə ki, yəni bir insanın xəstələnməsi bir neçə insana yoluxdurması deməkdir. Təbii ki, hazırki vəziyyətdə görürsünüz ki, insanlar necə bir-birinə yaxın bir vəziyyətdə dayanıblar. Polis əməkdaşları bayaqdan bir neçə dəfə yaxınlaşır, izah edir, ancaq heç bir faydası yoxdur. Avtobusları görürsünüz, insanlara xüsusi təlimatlar verilməsi üçün lövhələr yazılıb vurulub, oturacaqlara qədər yazılıb vurulub. Yəni o bir sətir cümləni, 2-3 sözdən ibarət olan cümləni dərk eləmək bu qədər çətin olmamalıdır bizim vətəndaşlarımız üçün. Çünki vətəndaşlarımızın içərisində kifayət qədər ziyalı, ağıllı, savadlı insanlar var və ümid edirik ki, bir neçə gün ərzində, hətta bugündən etibarən bizim insanlarımız bu pandemiyanın nə qədər təhlükəli olduğunu dərk eləyəcəklər. Real televiziyasının efirində hazırda görürsünüz ki, 20 yanvar metro stansiyası ərazisindəyik. Polis əməkdaşları var qüvvəsilə buradakı insanlara da izah eləməyə çalışır ki, bu dəqiqə hər kəs öz canının hayında olmalıdır. Öz övladlarının, öz atasının, öz anasının və evdən bizi izləyən tamaşaçılarımıza da demək istəyirik ki, əgər evinizdə, ailənizdə, hazırda çölə çıxmağa çalışan varsa, çox xahiş edirik, qarşısını alın, maarifləndirməyə çalışın. Belə, Real Televiziyasının efirini izlədiniz, müntəzəm olaraq biz də bu barədə sizə məlumatlar verəcəyik, ən dolğun məlumatları bizdən almağa çalışın.